Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın.28 ildən sonra işğaldan azad olunan Şuşa şəhərindəki Gövhərağa məscidində ilk dəfə cümə namazı qılınıb. Bakı WS xəbər verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Hərbçilərimizin iştirakı ilə qılınan cümə namazı vəhdət şəklində, yəni sünni və şiələrlə birgə qılınıb. Qeyd edək ki, Azərbaycan ordusu 28 ildən sonra bu il noyabrın 8-də Şuşa şəhərini işğaldan azad edib. Rusiya Prezidenti Vladimir Putin Dağlı Qarabağla bağlı qurumlararası humanitar mərkəzin yaradılması barədə fərman imzalayıb. Yeni Sabah TASS-a istinadən xəbər verir ki, bu barədə Kremlin saytında məlumat verilib. Fərmanda bildirilir ki, Dağlı Qarabağla bağlı humanitar yardım mərkəzində Rusiya Fövqəladə Hallar və Xarici İşlər Nazirliklərinin Federal Təhlükəsizlik Xidmətinin nümayəndələri təmsil olunacaqlar. Təşkilatı məsələlər Müdafiə Nazirliyinə həvalə ediləcək. Fərman imzaladığı gündən qüvvəyə minir. Çox təəssüf ki, bəzi insanlar hələ də muxtariyyət barədə danışırlar. Dünən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu öz çıxışında hansısa muxtariyyətdən söhbət edib. Sanki Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovu əvəz edir. Yeni Sabah xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən plenar iclasında çıxışı zamanı deputat Vahid Əhmədov deyib. Deputat bildirib ki, belə insanlar artıq Azərbaycan siyasətində qala bilməzlər. Özləri istifa verib getməlidirlər. Cənab prezidentin dediyi kimi Azərbaycan heç vaxt heç bir muxtariyyət barədə söhbət etməyəcək, heç bir muxtariyyət verilməyəcək. Prezidentin dediyi kimi, nə qədər ki mən hakimiyyətdəyəm, statusdan söhbət gedə bilməz. Bütün dövlət məmurları da bunu nəzərə almalıdır. Tezliklə Dağlı Qarabağ münaqişəsi ifadəsini işlətməyəcəyik. Ox24.com xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Qarabağdakı sülhməramları ilə bağlı keçirdiyi iclasda dilə gətirib. Putin deyib, ümid edirəm ki, tezliklə Dağlı Qarabağ münaqişəsi ifadəsini işlətməyəcəyik. Qarabağ döyüşlərində rüsvaçı məğlubiyyətdən sonra Ermənistan sakinləri baş nazir Nikol Paşinyanı axtarır. Ox24.com xəbər verir ki, Facebookda tez-tez canlı yayıma çıxan Paşinyanın Müdafiə Nazirliyinin bunkerində gizləndiyi məlum olub. Bunkerdə özünü rahat hiss edən Paşinyan məhz burdan canlı yayımlara qoşulur. Paşinyanın ailə üzvlərinə gəlincə, onun qızları Məryəm və Şuşan bir həftə əvvəl ölkəni tərk edərək Kanadaya gediblər. Qraparakın məlumatına görə Paşinyanın həyat yoldaşı Anna Akopyan, oğlu Aşot və kiçik qızı isə son günlər Görüş şəhərində olublar. Azərbaycanın anında reaksiya verməsi helikopterin vurulması ilə bağlı üzrxaqlığı qəbul etməmizə imkan verdi. APA-nın Moskva müxbirinin verdiyi məlumata görə bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Bu həqiqətən fəlakətdir, faciədir. İki hərbçimiz həlak olub. Bu əlbəttə ki, bütün hərbi komandirlərimiz və silahlı qüvvələrdə xidmət edən bütün insanlarımız üçün ağırdır. Azərbaycanlıların ani reaksiyası, Azərbaycan prezidentinin ani reaksiyası və Azərbaycanın vəziyyəti qərarsız araşdırmağa və təqsirkar cəzalandırmağa hazır olduğunu elan etməsi bizə bu üzrxaqlığı qəbul etməyə imkan verdi deyə Kremlin sözcüsü vurğulayıb. Qeyd edək ki, noyabrın 9-da Ermənistanın Azərbaycan sərhədi yaxınlığındakı ərazisində Rusiya məxsus M-24 helikopteri vurulub. Nəticədə 2 pilot həlak olub, biri yaralanıb. Azərbaycan Xarici İşlər Nazirliyi hadisə ilə bağlı dərhal bəyanat yayaraq bildirib ki, helikopter Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi zonasında aktiv hərbi döyüşlərin davam etdiyi bir vaxtda Ermənistan-Azərbaycan dövlət sərhədinin tam yaxınlığında uçuş həyata keçirib. Uçuş günün qaranlıq vaxtında aşağı hündürlükdə hava müdafiəsi sisteminin radar müşahidəsindən kənar zonada həyata keçirilib.
Bundan öncə həmin ərazidə Rusiya Federasiyası Hərbi Hava Qüvvələrinin helikopterləri müşahidə edilməyib, qeyd olunan amilləri və bölgədəki gərgin vəziyyəti, habelə erməni tərəfinin mümkün təxribatları ilə əlaqədar yüksək döyüş hazırlığını nəzərə alaraq növbətçi hərbi bölüm tərəfindən atəşin açılması qərarı verilib. Təsadüfi xarakter daşıyan və Rusiya tərəfinə qarşı yönəlməyən bu faciəvi hadisə ilə bağlı Azərbaycan tərəfi Rusiya tərəfinə üzrxahlığını bildirib. Azərbaycan tərəfi həlak olan ekipaj üzvlərinin ailələrinə də başsağlığı verib. Xəsarət alanların tezliklə sağalmalarını diləyib, Azərbaycan müvafiq kompensasiyanın ödənilməsinə hazır olduğunu da bəyan edib. Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayət əməllərinin qiymətləndirilməsi prosesinə yerli qiymətləndirmə şirkətləri cəlb edilib. Bu işlər özəl sektorla dövlət qurumları arasında əməkdaşlıq prinsipi çərçivəsində həyata keçirilir. Özəl sektorun da malik olduğu təcrübəsi var və ondan da yararlanmaq nəzərdə tutulub. Baku WS reportu istinadən xəbər verir ki, bunu Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev müharibə zamanı ermənilərin Azərbaycana vurduqları ziyanın qiymətləndirilməsinə həsr olunan mətbuat konfransında bildirib. Eyni zamanda beynəlxalq təşkilatlar və müstəqil beynəlxalq təsisatlar da bu prosesə cəlb ediləcəklər. Prezident İlham Əliyevin sərəncamında da Xarici İşlər Nazirliyinin xətti ilə bu prosesə bu qəbildən olan beynəlxalq təsisatların cəlb olunması nəzərdə tutulub. Həmçinin bu zərərin ümumi qiymətləndirilməsi və ümumi nəticəyə gəliniləcək rəqəmlər də Xarici İşlər Nazirliyi xətti ilə beynəlxalq ictimaiyyətə təqdim olunacaq. Çünki bu məqamların hər biri hərbi cinayətdir, o qeyd edib. Noyabrın 9-da penitensiyar xidmətin həbsxanasında cəza çəkən məhkum Fəxrəddin Abbasov saxlandığı kamerada intihara cəhd edib. Həbsxana əməkdaşları tərəfindən dərhal müəssisənin tibb sanitariya hissəsinə keçirilib. İlkin təcili tibbi yardım göstərilməsinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Bu barədə Biqaza Ədliyyə Nazirliyinin penitensiyar xidmətindən məlumat verilib. Qeyd edilib ki, Abbasov həbsxanada saxlandığı son dövrlərdə ordumuzun uğurlu əks hücum əməliyyatlarını və torpaqlarımızın azad edilməsi xəbərlərini hiddətlə qarşılayıb. Şuşa şəhərinin işğaldan azad olunmasından isə dərin psixoloji sarsıntı keçirib və özünə qəsd etməyə əl atıb. Qeyd edilməlidir ki, Fəxrəddin Abbasov Ermənistan xüsusi xidmət orqanları ilə əməkdaşlıq edərək dövlətə xəyanət etdiyinə, ölkəmizin ərazi bütövlüyünə qarşı milli ədavətin qızışdırılmasına yönəlmiş cinayət əməlləri törətdiyinə görə azadlıqdan məhrum edilib. Faktla bağlı prokurorluq tərəfindən araşdırma aparılır, xidmətdən bildirilib. Yerevanda keçirilən etiraz aksiyalarına hərbi geyimdə şəxslər qoşulu Yeni Sabah Erməni mediasının istinadla xəbər verir ki, həmin şəxslər Kivi açıqlamasında Dağlıq Qarabağdan ön cəbhədən gəldiklərini deyiblər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və onun erməni həmkarı Zöhrab Natasakanyan arasında telefon danışığı baş tutub. Baku WS APS-inada xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, bugün baş tutan telefon danışığı zamanı Xarici İşlər Nazirliyi başçıları noyabrın 10-da Dağlıq Qarabağda hərbi əməliyyatların başa çatması və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatının icra vəziyyətini müzakirə ediblər. Qeyd olunub ki, tərəflər regionu mürəkkəb humanitar vəziyyətə və ondan irəli gələn məsələlərin həllinə xüsusi diqqət ayırıblar. Ermənistandan Paşinyan iqtidarına qarşı etirazlar davam edir. Yeni Sabah xəbər verir ki, Ermənistan müxalifəti bugün yenidən kütləvi aksiyalara başlayıb. Etirazçılar Paşinyanın Qarabağda müharibənin dayandırılması barədə Bakı, Moskva, İrəvan arasında birgə imzalanmış bəyanatla bağlı izahat tələb edirlər. Müşahidələr göstərir ki, Paşinyan və komandası erməni cəmiyyəti ilə hesablaşmaq niyyətində deyil.
Başnazirin etirazçılara yönelik açıklamaları. Hakim mənim addımın parlament fraksiyasına daxil olan deputatların müzakirələrə qatılmaqdan imtina etməsi, nəhayət aksiya iştirakçılarına qarşı zorakılıq tətbiq olunması və repressiv addımlar Paşinyan hökumətinin demokratik obrazını da darmadağın edib. Ermənistanın gündəmində Qarabağla yanaşı Paşinyanın repressiyalara əl atması xüsusi yer tutur. Lakin maraqlıdır ki, daim demokratik dəyərlərin keşikçisi rolunda çıxış edən Qərb Ermənistanda demokratik dəyərlərin ayaqlanmasına göz yumur. Mövzu ilə bağlı Yeni Sabaha danışan politolog Qabil Hüseynli hesab edir ki, Qərbin Ermənistanda baş verənləri sükutla seyr etməsi ikili standartlardan iqəli gəlir. Siyasi liberalizm, fikir azadlığı və digər demokratik dəyərlər yalnız hansısa ölkəyə təzyiq edəndə yada düşür. Baxın, Qərb Azərbaycanın işğal altında olan torpaqlarına necə don geyindirir. Sanki bunlar həmin ərazilərin Azərbaycana məxsus olmasından, ermənilərin işğalçılıq siyasətindən, Qarabağda etnik təmizləmə aparmalarından xəbərsizdirlər. Ermənistana demokratiya gətirən Paşinyan hazırda avtoritar şəxsə çevrilib. İrəvanda keçirilən aksiyalarda həbslər həyata keçirilir. Etiraz edənlərə zor tətbiq olunur. Lakin sanki Qərb bütün bunları görmür. Oxşar hadisələr Azərbaycanda baş verərsə, bütün dünyanı ayağa qaldırarlar. Bütün bunlar təbii ki, Qərbin riyakarlığından, məsələlərə ikili standartlarla yanaşmasından iqəli gəlir deyə politoloq bildirib. Qabil Hüseyninin fikrincə, Paşinyan həm də Qərbə sərf etdiyi üçün onun antidemokratik adımlarına göz yumulur. Çünki Qarabağda müharibənin dayanması ilə bağlı sənədə imza atıb, bölgədə müvəqqəti də olsa sabitlik bərpa olunub. Bu sabitliyin dayanıqlı olması üçün Paşinyan Qərbə lazımdır deyə müsahibimiz qeyd edib. Rusiyanın baş verənlərdə roluna gəlincə politoloq düşünür ki, Moskva da hələ ki Paşinyanın istefasında maraqlı deyil. Paşinyanın iqtidarı legitim hakimiyyət kimi tanınır. Məhz məlum bəyanatdan iqəli gələn öhdəlikləri yerinə yetirmək üçün Ermənistanda legitim hakimiyyətin olması vacibdir. Paşinyanın devrilməsi isə yenidən münaqişənin alovlanmasına səbəb ola bilər. Rusiya bunu istəmir. Bu baxımdan Paşinyan Kremlə lazımdır deyə Qabil Hüseynli vurğulayıb.